görüm, hayatta isteğin neydi? Kravatım olsun. Bizim bugün Azərbaycan dili dərsində mövzumuz Ağıllı Daxıl adında bir mətn idi. Biz mətnə uyğun iş dəftərində tapşırıq işləməliydik. Tapşırıqda da arzu istəklərimizi yazmalıydıq, bir də ehtiyaclarımızı yazmalıydıq. Fatimə balamızın bugünlərin bir istəyi, bir arzusu üzə çıxdı. Fatimə, özün de görək sən nə istəmişdin? Mənim yatağım yoxdur, yataq otağım olsun. Yatağın yoxdur, bəs nədə yatırsın ay Fatimə? Divanda. İstəyirsən ki, özünün yatağın olsun, hə? Fatimə istəyir ki, özünün yataq otağı olsun, yatağı olsun. Biz də Fatimənin bu arzusunu reallaşdırmağa çalışacağıq. Hə Fatimə? İnşallah arzuların gerçəkləşər Fatimə. Müəllim olmaq kitablarda yazılan hər hansı 5-6 cümləni şagirdə öyrətməkdən ibarət deyil. Hər bir uşaq istədiyi informasiyanı müəllimsiz də əldə edə bilir. Müəllim olmaq toxunmaqdır. Qəlblərə, həyatlara, gələcəyə toxunmaq. Müəllim olmaq işıq olmaqdır. Ağıllı balam mənim. Sən şagird ol, mən müəllim. Sən dinlə, mən danışım. Əziyyətə qatlaşım. Biliyimi paylaşım. Diqqət elə, dərk elə. Çəkim hərdən nazını, duyum xoş avazını. Bacarığın kəşf edin, adın düşsün dillərə, ucalsın zirvələrə. Qüvvət verim sənə mən, güc topla günü gündən. Qürrələnsin qoy vətən. Ağıllı balam mənim, sən şagirdsən, mən müəllim. El bilir ki, sən müəllimsən.
Sağ ol. Sağ ol. Allah kömək olsun. Teşekkür ederim. Sağ ol. Keçirdiyi bu təşəbbüsünü Embabudun, Embabud brendinin ən bahalı mebeli olan, bahalı mebellərindən biri olan gənc dəst olan Angel gənc dəstini seçdi. 2016 manat satış dəyərindədir. İnşallah Fatimə sağ günlərdə, xoş günlərdə işlətsin, hər zaman üzü gülsün. Çox sağ olun. Şirin-şirin yuxular olsun. Biz də təşəkkür edirik Embabudun. Xüsusi hədiyəmiz də olacaq. Fatiməyə bizim özümüzün də xüsusi hədiyələri də var. Bəli. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Xoş günlərdə can sağlığından işlə. Yeri gəlmişkən mən də bu təşəbbüsə qoşulan hər bir kəsə öz təşəkkürümü bildirirəm ki, məni tək qoymadılar. Hamıza tək-tək təşəkkür edirəm. Deməli, bax, bilmək istəyirəm ki, hardan-hardan yəni dəstək oldu bax sizin təşəbbüsə? Bu təşəbbüsə ilk əvvəl öz qohumlarım, Fidan xanıma, Sona xanıma, Aynur xanıma, Firuzə xanıma, deməli, Bakı Dövlət Universitetindən Mexanika Riyaziyyat Fakültəsinin tutoru İlahə xanımdan dəstək gəldi bizim üçün. Məktəbimizin kollektivindən də dəstək olanlar oldu. Başda Amir müəllim olmaqla direktorumuz 20 nömrəli məktəbdən dəstək oldu. Yəni, çox təşəkkür edirəm. Məktəbdə öz valideynlərimizdən, sinfin valideynlərindən bir neçəsi dəstək oldu. Çox təşəkkür edirəm. Həm də bu iş başqalarına da örnək olan bir işdir. Bəli, bu iş yəni bir örnək xarakterli belə bir işdir ki, mənə elə gəlir ki, bir çox sinflərdə Fatimə kimi uşaqlar var. Hamıdan xahiş edirəm ki, belə bu cür Fatimə kimi balalarımıza həmişə kömək olsunlar, dəstək olsunlar, arxa dayaq olsunlar. İnşallah. Bu qədər. İnşallah Fatimə özü də böyüyər, inşallah belə təhsil olar, ayaqlarının üstündə durar. Öz, inşallah gələcəkdə o da belə ölüyə məyvən kimi
tədbirlərə qoşular. Onun üçün nə etmək lazımdır? Oxumaq. İnşallah, yaxşı olar inşallah. Prosto bir nəvrəs tələm-tələsik oldu. Çünki müəllimə bilir. Mən bütün əlləri evdə yox idi, işdə yox idi. Mənim də sənin bütün qızım var. Fatma. Familiyen nerede soyadın? Ömer Ağa Fatma. Ömer Ağa Fatma. Çok güzel Fatma var. Fatma neyse yaşın var sen? 8. 8 yaşın var maşallah. Fatma falan neyse de okuyor? 2'de. 2'de okuyorsan? Neyse okuyorsan? Yasun. Müellimin kimdir? Ülviye müellime. Çok güzel. De görüm görülen işler hoşuna geldi. Bəli. Necədir? Geçek. Fatoş, əvvəl ümumiyyətlə necə bir yerdə yatırdın? Divanı. Yəni divan xoşuna gəlirdi? Xeyr. Xoşuna gəlmirdi. Yaxşı, bu təşəbbüsü kimi irəli sürdü ki, sənin üçün belə bir rahatlıq əldə eləsin? Müəlliməm.
Müəllimən kimdir, mənim babam? Ülviyyə müəllimə. Aha, Ülviyyə müəllimə, yəni belə bir təşəbbüs ilə sürdü ki, Fatimə babamız üçün belə bir rahatlıq təşkil eləsin. İndi bəyəndin mi, deyirəm? Bəli. Fatimə, bax, de görüm, həyatda istəyin nə idi? Kravatım olsun. Fatma, Allah səni xoşbaxt eləsin. Allah sənin axırını xeyir eləsin. Amin.